Bölgədə separatçı hərəkəti alovlandırmaq missiyəsi ilə 44 günlük müharibədən sonra Xankəndiyə gələn Leonid Rubinvardanyan hazırda çıxılmaz vəziyyətə düşüb. O, hazırda Azərbaycan dövlətinin onu əfv edib etməyəcəyini gözləyir. Turkustan az məlumat verir ki, Vardanyan Azərbaycanın bölgəni nəzarətə götürməsindən sonra Qarabağda qalıb qalmayacağı haqqında suala cavab verib. O deyib ki, Xankənddən ayrılmağı düşünmür. Burada qalıb sona qədər mübarizə aparacaq sakinlərlə ölümünü qəbul etməyə hazıram. Belə bir informasiya paylaşılıb ki, güya Ermənistan Respublikası Qarabağdan Ermənistan'a köçmək istəyənlər üçün yolu bağlayıb və ya bunu qadağan edib. Buna ölkənin baş naziri Nikol Paşinyan söyləyib. O qeyd edib ki, Ermənistanın qapısı Qarabağdan bu ölkəyə gəlmək istəyənlərin üzünə açıqdır. Biz hamımız bilirik ki, Laçın dəhlizi 10 aydır ki, bağlıdır. Həmin müddət ərzində Laçın dəhlizindən Ermənistan'a gedən yol Ermənistan tərəfindən bir dəqiqəlik də bağlanmayıb və yol əvvəl də olduğu kimi açıq qalır. Müstəlik mən bu həftənin əvvəlindən Qarağovdan mümkün qaçqınlar qrupunun qəbulu və onlar üçün yaşayış şəraitinin yaradılması məqsədilə işçi qrupu yaradılmasını göstəriş vermişəm. Paşinyan danışıb ki, Ermənistanda 40 min ailənin yerləşdirilməsi üçün hazırlıq işi görülür. Ancaq biz bu barədə danışmaq istəmirik. Niyə? Çünki biz hesab edirik ki, Qarağov Ermənliləri öz evlərində, öz vətənlərində ləyaqətli və təhlükəsiz şəraitdə yaşamalıdılar. Ermenistan'ın keçmiş prezidenti Robert Köçeryan'ın oğlu Levon Köçeryan dört polis emektaşını dövmekte ittiham olunub. Bu hakta onun vekili Aleksandr Koçubayev Facebook sayfasında yazıp, vekil Aleksandr Koçubayev'in sözlerine göre bunlar Köçeryan'ı işkencelere ve dövmeye məruz koyan polislerdir. OGT deyib Timus Standig Levon Küteryanın həbsinə dair qərar verib. Əlavə edək ki, Küteryanın həbs zamanı 4 polis əməkdaşı tərəfindən polis maşınında döyüldükdükdən sonra kəllər beyin travması və beyin sirkelənməsi diaqnozu ilə xəstəxanaya yerləşdirilib.